Yay mövsümünə hazırlıqla əlaqədar Abşurun yarımadasının içməli su təminatında xüsusi payı olan Ceyranbatan su anbarının ehtiyat həcmi 90% təmin edilib. Bu mənbədən qidalanan Ceyranbatan klassik təmizləyici qurğuların 3-cü növbəsi yenidən işə salınaraq emal gücü saniyədə 9 kubmetrə çatdırılıb. Yay mövsümündə xam suda üzvi maddələrin artması nəzərə alınaraq Ceyranbatan ultra süzgəcli su təmizləyici qurbulların qəbul xətləri, su paylayıcı kamerası, mexaniki süzgəc sexi və xam su anbarı yuyulub dezinfeksiya olunub. Membran süzgəclərin 50% yenilənib. Ceyranbatan binəqədim, Ceyranbatan maşdağa, Ceyranbatan zirə magistral kəmərlərin marşutu boyu idarəetmə sistemlərinin istismar vəziyyəti yoxlanılıb, qəzalı hissələrdə əsaslı təmir bərpa işləri aparılıb. Yeni siyirtmələr quraşdırılıb. Ötən müddətlər şollar və ikinci Bakı su kəmərlərinin marşrutu boyu baxış quyularında təmir-bərpa işləri aparılıb. Oğuz-Qəbələ-Bakı su mənbəyində 20 subarteziyan quyusunun nasosları yenilənib. Abşeron yarımadası ilə yanaşı Aran bölgəsinin içməli su təchizatını həyata keçirən kür su təmizləyici qurğularına suyun verilməsi üçün üzən nasos stansiyasında radial və üfüqi durulducularda Süzgəç sexində cari təmir işləri həyata keçirilib. Eyni zamanda Kür, Bakı, Sabirabad saatlı, Şirvanmöğən qrup su kəmərlərinin istismar vəziyyəti yoxlanılıb. Tədbirlər planına uyğun olaraq birinci növbədə Abşeron yarımadasının dayanıqlı su təchizatının təmin edilməsi üçün qurğularımızda, mövcud qurğularımızda təftiş, təmir və su ehtiyyatlarının təmin edilməsi üçün vacib tədbirlərin həyata keçirilməsi artıq may ayının ortalarında tamamlanmışdır. Magistral su kəmərlərinin texniki vəziyyəti təftiş olunub, xətt üzərindəki idarə elementlərinin aprelin 30-una kimi tam tamamlamışıq və hər biri yoxlanılıb, aqlaşdırılıb və hər biri işçi vəziyyətə gətirilib. Yay mövsümünə hazırlıq işləri çərçivəsində Bakı şəhərində ümumi həcmi 882 min kubmetr olan 24 mərkəzi su anbarı yuyulub dezinfeksiya olundu. Dezinfeksiya olunub. Nasos stansiyalarında cari və əsaslı təmir işləri görülüb. Şəhər ərazisində 900 kilometr magistral su paylayıcı xətlər təftiş edildi. İstismar müddətini başa vurmuş və riskləri böyük olan su xətlərində təmir işləri aparılıb. Regionlarda 8 su təmizləyici qurğunun, 28 drenaj tipli su qəbul edicinin, subartesian quyuların yay mövsümünə hazırlığı üçün nəzərdə tutulmuş tədbirlər başa çatdırılıb. Yay mövsümdə su təchizatı sistemlərində baş verən qəzaların operativ aradan qaldırılması üçün xüsusi texnikanın, həmçinin mal-material ehtiyatlarının tədarükü ilə bağlı lazımi işlər görülür. Eyni zamanda yeni su daşıyan maşınlar və təmir avadanlıqları alınıb.